Selam, Tebriz'den telefon vururuz. Azerbaycan'ın hain ve quldur rejimi xalqın haq sesini boğmaqdan nə məqsədi güdür? Sağ olasız, yaşasın Azerbaycan. Selam, Azerbaycan'ın cesur xalqı. Bəli, bu rüsva ve rəzil rejim bir sürü vəhşi polisleriyle xalqın bərhəq etirazat mitinglerini yatırdır. Ve dünyanın güya demokrasi iddia edilen devletleri de bakırlar ve susurlar. Çünkü hem özlerinin stratejik maraqlarını güdürler ve hem rejimi inek kimin sağırlar. Rejim xalqını başın ezmekte iki məqsəd güdür. Birinci, xalqı qorxu içinde saxlamaq, ta xalq ümitsiz, pərakəndə ve yetim qala. Və Qarabağ və sosial məsələlərini unudalar. Ta gələcəkdə çirkin planlarını icra edə. Amma rejim kör oxuyubdur, xalq ayıqdır. Və rejim yalandan xəbərləri ilə xalqın fikrini azdırır. Diqqət buyurun. 44 gün müharibədə ki, xalq ordusu irəli gedən zaman bu tülkü ilhamiyan dəfələrlə televizyon ekranına çıxdı və söylədi, bəli, biz ateşkəsə hazırıq. Əgər Ermənistan hazır olsa, biz dərhal hiss etdik ki, kasanın altında bir ayrı kasa var və hissimiz də düz çıxdı. Bu xain rejim 10 novembrdə dərdnaməsi imzaladı ki, Azərbaycanın tarixində bir qararlıq həkimin qalacaqdı. İkinci məqsədi, məncə, başqa senaryo oynayırlar. Və mümkündür, zəmin yaradırlar gələcək xiyanətlərinə. Diqqət buyurun, büdcədə pul yoxdur. Ərazi minalardan təmizlənməsi illərcə vəxt aparacaq. Çünki xəritə ermənilərin əlindədir. Şuşanı almışıq və konsert icra edirik. Bəh-bəh, İlhamiyan xəstədir. 3 aydan sonra ölkəni tərk edəcək. Və sayrı bahanələr. Çünki hədəfləri bir sürü xəlqin fikrini azdırma və caydırmadır. Ey Azərbaycanın cəsur xəlqi, bilirsiniz, ayının min oyunu bir armudun başındadır. O da Qarabağdır. Və biz hesab edirik, hər kəs Qarabağ məsələsində ruhdan düşsə, Azərbaycanını döyür. Hətta Bakının göbəğində də yaşasa, hər halda İlhamiyan bu zahiri öküz və batını tülki əgər və əgər başqa xiyanət və cinayət kağızının altına imza atsa, o zaman 44 gün müharibədəki kimin birləşmək lazımdır, xalq birləşmək lazımdır. Xalq gərək müxalifət partiyasının ətrafında birləşə, və fəryad çəkə, bu kağaz Azərbaycan xalqına qəbul döyür. Bu kağaz Zubalı Qaba layiqdir. Çünki dünyada bir qanun var. O qanun da o qanun da xalqın iradəsidir. Və həmişə də işləyib və işləyəcək. Nə BMT-nin və nə onun 300 dənə quyruğunda olan yalancı təşkilatlar və sayrı. Hər halda bu qurbətdən ancaq Şuşanın qaçqınlarından bir xahişim var. Qan qardaşlarım, İlhamiyan Şuşanı alıb, siz də xahiş ya tələb edin. İcazə versin sizə, söhb gedəsiz Şuşaya, Şuşanın göbəginə, yəni Şuşanın şəhrini ziyarət edəsiz, axşam qeydəsiz. Bu tələb və ya xahiş edin, görün nə deyər. Və ümid edirik, xalq ordusu və Allahın köməyi ilə Milli Şurasının rəhbərliyi ilə demokratik yolunu bu rejimi aşırdalar inşallah. Diqqət buyurun, bu qanqısır rejim 28 il müddətində $500 milyon xalqın qanını sorub və Qarabağı kirayə verib və əxlaqsızlığı töhvə gətirib və müxaliflərini təhdid edib. Təhdid edir. Aqil işarədən qansın. Sonunda ey Rus şərməramlıları, rədd ol, rədd ol, rədd ol
Kerim Ali Murad Kanada'nın Toronto şehrinde. Yaşasın Xalq Ordusu, yaşasın Azerbaycan. Wake up, okay.